Buyurun. Salam aleyküm. 30%'lik müstəqil dövlətin faktiki güya başçısısınız da. Bu ne oyunlardır? Sahil üz, sahil baba üz güzeldir. Bu benim kardeşim mənim Amerikan səfirliyində o vaxt çıxış eləmişdi 83-cü ildə. O bədbaxın da yine günahı. Heç onu o vaxt KKB 2 ay saxladı. İşləri olmadı. İndi burada indi nə düşdü həbsxanaya? Vərəmlə düşdü də. Vərəmlə ikinci qrupa həbsxanada sağaldı oldu 3. Nə gülməli gülməli işlər görürsünüz başım çıxmır. İndi isə götür, gör nə qədər oradan pulunu yemişsiniz. Ayıb olsun. Bəs Sunna xanım, bəs mən də Sunna xanıma abrasitsiyalıcıyam. Sunna xanım, bəs Avropa bizim üçün bu məhkəmə müəssisələrə, tibb həbsxanaların tibb müəssisələrinə pul ayırıb, vərəmlə zarafat eləmək olmaz, vərəmdir, sonra onkoloji xəstəliklərdir. Bu nedir? İndi mənim qardaşım, mənə görə indi onun üstünə düşmüşsünüz. O ki, Əliyev İsrafil Kamiloğlu, mən Əli Azərli Kamiloğlu gedirəm. Olmadı ki. Bax, indi nə yiyirsin? Bəs dua oxuyur, bəs oradan namaz qılan çıxıb da uşaq. Uşaq deyəndə məndən 3 yaş böyükdür. Nə uşaq? Uşağın nəvələri var ötə. Ayıbdır, ayıb. Məndən nə istəyirsiniz götür. Bak, 2 dənə çəhərdə mülkümü götürmüşsən. Halal xoşun, haram xoşun demişəm sənə o heç. Xırdalanı da indi götürürsən. Ala o da halal xoşun, haram xoşun. Ancaq ayıbdır da. Bunun pensiyalarını, bu 3 ayda indi pensiyamına vermirsən. Sahil baba bu neyin adı? 3-cü qrupmanı da aldı əlindən. Türmiyə düşəndə. Ala hanı, ala bundan hiç sağalıb. Ala verəm sağalır. 63 yaşında vərəm sağalar indi. Həbsxanaya düşdü 2-nə elədiniz 3. Oradan nə qədər pulu yediniz. Sonra həbsxanaya da Avropa, dünya hətta pul ayırır baxır. Yo yo mən please an international I shall advise right now to an international I mean this amnesty, international amnesty. Please look at and Human Rights Watch. What they are doing? They are taking pension money of this. Frankly speaking, my brother's pension money. My brother Aliyev İsrafil Kamiloğlu, he was with me in American embassy when I made my protest in 1983. Even at that time, my brother was ill. His consumption. What you are doing? Right now, when you are arrested, my brother, it catch. This is finished? It's okay? He's right now second, but right now, 3 months, even the degree of 3, take out. My brother right now no any pension. Okay, I haven't also pension. Shakisa, I haven't also pension. No problem. But I'm living. I can translate something. I can earn my money. But my brother, what he will do? Huh? He will bury some money, somebody? No. He's simply reading Quran. And he's waiting his time when he will die. Ashamed to you. Ashamed to you, Azerbaijan authority. Ashamed to you.